deyəcəm. Əli Əliyev siyasi məhbus elan olundu. Ombudusman getdi Əli Əliyevlə görüşdürdü. Əli Əliyevlə görüşəndən sonra Əli Əliyevin həyat yoldaşını dünən Əli Əliyevlə görüşdürdürdülər. Elə dedilər ki, guya Ombudusman xahiş eləyəndən sonra olub. Ombudusman da Əli Əliyevlə görüşdüyü haqqında ictimaiyyətə məlumat yaymadı. Bizim hər zaman təqdir etdiyimiz Onbu Dushman indi çevrilib olub bir dənə monster kimi bişək. Şey. Gedir, görüşür, məlumat da yaymır, heç bir təsiri yox və ondan sonra da xəbərlər yayılır ki, Onbu Dushman dedi deyə Ərəliyev Əl yoldaşınınla görüşdürdülər. Niyə əziz tamaşaçılar? Niyə? Hər həftə Ərəliyev Əl həyat yoldaşından, ailəsi ilə görüşmürdü hər həftə. Heps yerlərində olunan təqsildiləndirilən şəxslərlə ailələrin görüş haqqında qanun var. Niyə Ombudsmanın bu minnəti olmalıdır ortada? Və qanunda nə deyir? Ailəsi və qanuni maraqlarının əhatə etdiyi şəxslərlə də görüşə bilər. Yəni biz Ərəliyevlə Əl qanuni görüşmə maraqlarımız. Ərəliyevin Əl qanunla əhatə etdiyi çevrəsiyik biz, dostlarıyıq. Ərəliyev Əl gəlib çıxışdan edib bizim Ərəliyevlə Əl peşəkar münasibətlərimiz var. 2-ci dəfədir getdik daha can ya dünəndə getdik Zaur bəylə Zaur bəy biraz xəstələnmişdi yoxsa biz keçən həftədən gedəcəydik. Erlul İsmayilov heç telefonları götürmür. Deməli Erlul İsmayilov əvvəlcə Şüvəlanda idi. Mən bu adam haqqında danışmaq istəmirdim çünki bunu normal bəzən gedəndə özü gəlirdi, özü bir dəyirdi, izah eləyirdi. Ay Əvəz müəllim, nə bilim, eləyən verən, buraxa bilmirəm, amma biz bu dəfə keçən dəfə gələndə onun bizə bir çox yalan danışdıqlarını şahid olduq. Nə dedi? Səf dedi. Nə dedi? Yanlış dedi. Nə dedi? Yalan dedi. Alıb apardığımız şeyləri də Ələliyevə vermədi. Deməli necə bir sistem qoruplar? Bu gün dünə getdik, orada Zəhirbəy bəzi dostlarla əlaqə saxlardı, onlar Ernurla əlaqə saxladı. Ernur bizim artıq telefonumuzu götürmür. Ernur o qədər iri ki, ayda 2 milyonluq xabarıotu var Bakı İstintaq Təcrübəxanası. Araşdırma yazıları, çox araşdırma yazıları gəlib, ayda Bakı İstintaq Təcrübəxanasında 2 milyon manat dövr edir. Və bunun əksəriyyəti rəis Ernur İs smog oldu. Onun vasitəsi ilə reklamlaşır və yuxarlara ötürülür. Biz bunu bilirik. 2 milyon dollar manatlıq abarotda dövriyədə təbii ki, bizim telefonumuzu götürməyincə. Amma bu məsələləri hava belə satılır. Dünən baxdım orada. Allahın elementar hər şeyi satılır. Görüş pul, nəfəs pul içəridə. Telefon pul. Tanışmaq pul, qanuna riayət eləmək pul. Və istəgəl. Bizim ağzımızı o tərəfə, bu tərəfə sala-sala. Bizi uzada-uzada. Bizi gözlədə-gözlədə 4 saat gözlədəblər günə. Bu dəqiqə, o dəqiqə, bu dəqiqə, o dəqiqə. Hə, Qarnınız niyə ağlayır, ay kişi? Sən qanuna niyə riayət eləmirsən? Ərlur İsmayilov, Süleymanov, İsmayilov. Nəsən, sağ olsan? Niyə? Həm yox da deyil. E, bilirsiniz, mənlik deyil, mənlik deyil. Mən qardaş qanun sənə səlahiyyət verib, sən onun rəisisə mənlik deyil nədir? OIT-yə zəng elə. Nə bilim, pentensial sistemədir. Pentensial sistem elə OIT. Nə bilim, mən niyə pentensial sistemə deməliyəm? Niyə deməliyəm? Niyə mən Ərəliyevinə əl görüşə bilməməliyəm? Bu nə zülmdür, ey insanlara verilmiş? Çox maraqlıdır. İndi mən hər həftə gedəcəm ora. Hər həftədə oradan canlı yayın verəcəm. İnsanlar zillət gündü. Mənə bir insan yaxınlaşdı orda. Bir qadın yaxınlaşdı. Oğlu ordaydı, ağlıyırdı. Dədəbəz müəllim, Ernur İsmailova dedim ki, gedəcəm mətbuata. Deyə dedi ki, mənim qapıma çərpiş tökmə, qapına kubik tökərəm. Hələ, hələ, hələ bax, hələ bax. Müəssisə rəisidir. Hər kəs öz şqurasını qorumaqla məsuldur. Hər kəs özünü qorumaqla məsuldur. O nə deməkdir? Mənim qapıma kərpiç tökmə, qapına kubik tökərəm. Erlul İsmayilov, sən orada rəissən, yoxsa sən kim hədəlisə? Sən ümumiyyətlə dustaqlara nə edə bilərsən? Ümumiyyətlə sən kim olursan? E? Çox rəislər görmüşüm. Türmənin içində rəislərə demişəm bunu. Qorxum və narahatçılığım yoxdur. İlqar Əliyev o antiteror mərkəzinin rəisi özünə asanda hə. dedim ki orada rəis özünə asa bilməz. Orda dedim İlqar özünə asa bilməz. Deməli təsəvvür eləyisizmi? Hə, oranın rəisi vardı. Zəng gəlirdi, əsəbləşdi, həyecanlandı, bağırdı, çığırdı filan ki sən niyə burdan belə danışıbsan. Dedim ay hə qardaş, sən məndən içəridə belə danışa bilməyibsən. Hə? Sən məndən çərda belə danışa bilməyibsən. Mən rəislərin zamanında da öz sözümü demişəm. Sən kim olursan ki, sən vətəndaşa deyirsən ki, qapına kərpiç tökmə, qapına kubik tökərəm, ələ fikir verin. Am bəlkə o kubikin altında deyil, özün qaldın, öz başın qaldı. Bu nə münasibətdir sərgilənir? İnanın orda adamlara baxırıq da, adamların hamısından Deməli, əşya gətirirsən, pul, Əli Əliyevin yanına adiyal buraxmadılar. Onun dərmanını buraxmırlar. Niyə buraxmırsan, qoca dərmanını? Ay qardaş, həkimi burada yoxdur. Həkimi burada yoxdur. Həkim bu gün gələcək də. Al dərmanını, qoy ora. Həkim gələcək, baxacaq, verəcək də. Bəlkə adamın orada həyatı təhlükədadır. Və məhkəmələrlə bağlı o qədər dəhşətli xəbərlər gəlir ki, əziz tamaşaçılar. Deməli, 呃。Uh